Gözəl müəllim, seçkilərə hazırlıq səviyyəsi hansı yerdədir və bugünə qədər hansı işlər görülüb artıq bitib? Çox sağ olun. Bildiyiniz kimi, aprel ayının 11-dən artıq bizi belə deyək, bir neçə həftə ayırır və səsvermə gününün, seçki gününün hazırlanması ilə bağlı artıq bir sıra addımlar atılıb, bir sıra tədbirlər başa çatıb və xüsusilə biz əvvəllərdə olduğu kimi hər zaman müxtəlif seçki iştirakçılarının maarifləndirilməsi məsələsinə yenə də bir prioritet kimi baxmışıq və bununla bağlı bir sıra layihələr artıq başa çatıb. Belə ki, müxtəlif qəbildən olan seçki iştirakçıları bizim aşağı seçki komissiyası üzvləri olsun, seçicilərimiz olsun, onların maarifləndirilməsi layihələri bəziləri gedir, bəziləri artıq başa çatıb və eyni zamanda biz ölkə hüdudlarından kənarda təşkil olunacaq səsvermə ilə bağlı bizim Respublikanın Xarici İşlər Nazirliyi ilə bir tədbirimiz oldu. Ombudsman aparatının əməkdaşları ilə birgə treyninglərimiz keçdi və bizim müxtəlif formatlı aşağı seçki komissiyası üzvləri ilə və onların təmsilçiləri ilə maarifləndirmə layihələrimiz oldu. Belə ki, burada şikayət və müraciətlərin baxılmasına məsul olan ekspert qrupunun təlimatlandırılması ilə bağlı geniş bir seminar müşavirə keçirildi və eyni zamanda məntəqə seçki komissiyası üzvləri üçün mərkəz seçki komissiyası və dairə seçki komissiyasının birgə treyning layihələri həyata keçirildi və bu mərhələ artıq başa çatıb və bildiyiniz kimi bəzi layihələr də bundan sonra gerçəkləşdiriləcək. Belə ki, bildiyiniz kimi, səsvermə gününə 5 gün qalına da ki, yaradılacaq bizim müvəqqəti məntəqələr var. Həmin məntəqələrin bir qismi də məhz bizim xəstəxanalarda, sanatoriyalarda filan yerləşir. Və bununla bağlı bizim Səhiyyə Nazirliyi ilə bir layihəmiz var qarşıdan gələn. Və Azərbaycan Respublikasının Daxil İşlər Nazirliyi ilə biz hər zaman polisin və bizim aşağı seçki komissiyası təmsilçilərinin birgə fəaliyyətinin tənzimlənməsi məqsədi ilə müşavirələr, maarifləndirmə tədbirləri keçiririk. Məhz həmin tədbirlər də mart ayının sonlarında artıq başa çatacaq, keçiriləcək. Və bütün bu maarifləndirmə layihələri ilə bərabər bizim eyni zamanda televiziyada müxtəlif çıxışlar vasitəsilə olsun, eyni zamanda müxtəlif verilişlər vasitəsilə olsun, bizim seçicilərimizin maarifləndirilməsi layihəsi də elektron kütləvi informasiya vasitələrində davam edir və həmçində gördüyünüz kimi bizim müxtəlif səbkili təşviqat plakatları vasitəsilə də biz seçicilərimizə səsvermə qaydaları, səsvermənin vaxtı barədə məlumatlarımızı çatdırmağa çalışırıq. Seçki siyahları yəqin ki, yenilənib və aprelin 11-nə qədər 18 yaşı tamam olan seçicilər ilk dəfə səs verəcəklər. Onlar artıq yəqin ki, seçici siyahlarına salınıblar və bunların sayı nə qədər olacaq? Çox sağ olun. Bəli, seçicilər siyahısı artıq bildiyiniz kimi fevral ayının sonlarında, mart ayının əvvəllərində yekunlaşdı və bundan sonra səs vermə gününə 35 gün qalmış. Biz seçici siyahlarımızı yenidən müxtəlif vasitələrlə yeniləmək, yəni dürüstləşdirmək imkanları təqdim etdik bizim seçicilərimizə. Və bu proses artıq başa çatıb, belə ki, səs vermə gününə 25 gün qalana dək bizim artıq seçicilər siyahısında dəyişikliklər edilməsi mərhələsinə son qoyulur və artıq biz seçicilər siyahısının son variantını, dürüst variantını çap edib bizim aşağı seçki komissiyalarına təqdim edirik və tamamilə düzgün bir sual verirsiniz. Bizim həmişə ictimaiyyətin diqqətini eyni zamanda ilk dəfə səs verən seçicilərə yönəlməsini istəyirik. Çünki bunlar ilk dəfə səs verəcək, belə deyək, öz konstitusiyon hüquqlarından ilk dəfə istifadə edəcək Azərbaycan vətəndaşlardır, Azərbaycan seçicilərdir. O statistikanı da demək istərdim ki, 102 mindən yuxarı Azərbaycan vətəndaşı ilk dəfə olaraq seçici hüququ qazanır. Yəni, belə deyək, son dəfə keçirilmiş 2016-cı il referendumundan bəri 102 mindən yuxarı bizim vətəndaşımız səs vermə hüququ əldə etmiş olacaqlar ki, bu səs vermədə də onlar ümid edirik ki, bu hüquqdan istifadə edəcəklər. O məlumat da qeyd etmək istərdim. Bizim səs vermə günü ilə bağlı həmişə xüsusi bir layihəmiz də var. Yəni, bilirsiniz ki, səs vermə günü öz doğum günlərini, ad günlərini qeyd edən bizim seçicilərimiz olur və Mərkəzi Seçki Komissiyası da hər zaman belə bir layihə həyata keçirir ki, həmin şəxslərə səs verməyə gəldikdə xüsusi ilk dəfə səs verən seçici kartları təqdim olunur və bu dəfə də o ənəniyə sadiq qalacaq. Onu da qeyd etmək istərdim ki, səs vermə günü 143 Azərbaycan vətəndaşının doğum günüdür və
məhz öz doğum günlərində onlar ilk dəfə səs vermə hüququ əldə edirlər. Və bunu da Mərkəzi Seçki Komissiyası əlindən gələn hər zaman eləyir ki, bu seçicilərimiz bizim həmişəlik səs vermə prosesində öz fəallığı ilə seçilən seçicilərimizə çevrilsin və bunun üçün də məhz onların hər zaman xatirində qalacaq, onlarda belə deyək, hər zaman bir xatirə olaraq qalacaq ilk dəfə səs vermə belə hüququ tanıyan kartlar təqdim olunur. Rövzət müəllim, dediniz ki, seçici siyahları ilə bağlı dəyişikləşdirmələr, dəyişikliklər dövrü artıq bitib. Bəs martın sonu, aprelin əvvəli, yəni seçki gününə qədər 18 yaşı tamam olan seçicilərlə bağlı hansı işlər görüləcək bəs? Ümumilikdə aprel ayının 11, onların artıq adları biz belə deyək ki, aprel ayının 11-i də daxil olmaqla səs vermə gününə qədər 18 yaşı tamam olaraq səs vermə hüququ əldə edən bütün vətəndaşların məlumatlarını seçicilər siyahısına daxil edirik. Yəni, seçicilər siyahısının dəqiqləşməsi, dürüstləşməsi prosesi yekunlaşıb dedikdə, bu demək deyil ki, o şəxslərin adı seçici siyahısında yoxdur. Məhz bütün o məlumatları nəzərə alaraq, biz seçici siyahlarımızı dəqiqləşdirmişik. Ondan da başqa, əgər bilirsiniz ki, ideal seçici siyahısı olması mümkün də deyil. Yəni, bu dünyanın heç yerində, əgər kimsə iddia eləyirsə ki, həmin onun ölkəsində olan seçici siyahısı idealdır və bütün seçicilərin adı orada var, bu deməkdir ki, o yanaşma, o münasibət heç də o qədər səmimi deyil. Və əlbəttə, burada söhbət milyonlarla insandan gedir. Və nəzərə almaq lazımdır ki, hər zaman da insanlar bir yerdən digər yerə köçür və bütün bu demografik məsələlər də seçici siyahlarına da əlbəttə təsir edən əsas amillərdəndir. Amma onu da nəzərə almaq lazımdır ki, Azərbaycan Respublikasının seçki məcəlləsi seçkilərin keçirilməsi üçün lazımi beynəlxalq standartları özündə ehtiva edən bir sənəd olaraq bizim seçicilərimizə belə bir imkan, belə bir hüquq tanıyır ki, əgər seçicinin adı seçicilər siyahısında yoxdursa və səs vermə günə həmin seçici ərazisində qeydiyyatda olduğu seçki məntəqəsinə gəlirsə və həmin ərazidə qeydiyyatda olmasının sübutu olaraq özünün şəxsiyyət vəsiqəsini təqdim edirsə, onda burada xüsusi prosedura uyğun olaraq həmin şəxsin, vətəndaşın, bizim seçicimizin adı əlavə seçicilər siyahısına daxil edilir və həmin şəxsin səs verməsinə şərait yaradılır. Yəni, belə deyək ki, seçicinin hansısa bir texniki səbəbdən səs vermə hüququndan məhrum edilməsi qeyri-mümkündür. Və bütün bu məsələlər də imkan verir ki, biz maraqlıyıq ki, bütün seçicilərimiz səs verməyə gələndə adları seçici siyahısında olsun. Olmadığı halda da onlar bu hüquqlarından yenə də istifadə edə biləcəklər. Bir neçə gündən sonra artıq təşviqat mərhələsi başlayır. Namizədlər təşviqatı hansı formada apara biləcəklər və onlar üçün hansı şərait yaradılacaq ki, onlar seçicilərə öz platformalarını, öz mövqelərini çatdıra bilsinlər? Bəli, mart ayının 19-undan etibarən bilirsiniz ki, bizim yəni seçicilər dövrü, təşviqat dövrü başlayır və bu dövrün əsas iki belə deyə, iştirakçısı var. Burada namizədlər və seçicilərdir. Və Mərkəzi Seçki Komissiyası digər seçki komissiyalarının və digər qurumların əsas məqsədi fəaliyyət prinsipi ondan ibarətdir ki, namizədlərin fikri seçicilərə çatsın. Və bunun üçün də hər zaman olduğu kimi bütün şərait yaradılıb və hər dəfə olduğu kimi namizədlərin fikrinə uyğun olaraq onları qane edən şəkildə bütün bu təşviqat şəraiti yaradılacaq. Yəni, burada Mərkəzi Seçki Komissiyası əvvəllərdə namizədlərlə bütün məsələləri müzakirə edib və belə qənaət gəlinib ki, belə axırda bir yol seçilib ki, namizədlər maksimum əlverişli şərait yaradılsın ki, öz seçicilərinə mesajlarını, ismarıslarını çatdırmaqda çətinliklə üzləşməsin. Məhz bu dəfə də bu addım atılacaq. Namizədlərə bilirsiniz ki, ödənişli və ödənişsiz efir vaxtları təklif olunur və bu dəfə də məhz bu addım atılıb və Mərkəzi Seçki Komissiyasının internet səhifəsində də ödənişli efir vaxtı təklif edən, ödənişli təşviqat imkanları təklif edən kütləvi informasiya vasitələrində
bərabərliyin təmin olunması üçün onların istər təklif etdiyi qiymətlər olsun, istər şərtlər olsun, Mərkəzi Seçki Komissiyasında tərəfindən toplanılıb, internet səhifəsində yerləşdirilib. Belə ki, səsvermə zamanı, ödənişli efir vaxtının bərabər imkanlar şəraitində həyata keçirilməsi, təmin olunması ən vacib bizim qarşımızda dayanan məqsədlərdəndir. Bu, o da ki, qaldı namizədlərin öz seçiciləri ilə təmasda olması, birbaşa gedib onların görüşməsi üçün bütün şərait yaradılıb. Və onu qeyd etmək istərdim ki, Respublika üzrə 168 yer yaradılıb ki, həmin yerlərdən də namizədlər Azərbaycan Respublikası Seçki Məcəlləsinin tələbinə əsasən heç bir maniyəsiz, heç bir haqqı ödəmədən tam sərbəst şəkildə istifadə edib öz seçiciləri ilə seçki qabağı təşviqat dövründə görüşəcəklər, təmasları olacaq və öz ismarıslarını seçicilərinə çatdıracaqlar. Və bütün bunlar da əlbəttə namizədlərin, bir daha qeyd etmək istərdim, öz arzusu ilə həyata keçirilir. Bizim əsas, belə deyək, qarşımızda dayanan vəzifə onlara bərabər, eyni şərtli təşviqat imkanlarını təqdim etməkdir. Bu namizədlərin seçki platformalarının, seçki plakatlarının harada yayılması, belə bir şərtlər varmı, belə bir qayda və ya hansısa bir çərçivə varmı ki, filan yerdə olar, filan yerdə olmaz? Əlbəttə, bu Mərkəzi Seçki Komissiyası hər zaman namizədlərin Azərbaycan Respublikası Seçki Məcəlləsinin müvafiq xarakter normativ hüquqi sənədlərin tələblərinə uyğun olmasını təvəqqə edir. Bu, bizim namizədlərdən əsas istəyimizdir. Və bununla bağlı Azərbaycan Respublikası Seçki Məcəlləsinin tələblərinə əvvəl olduğu kimi ümid edirik, bu dəfə də namizədlər əməl etməyə çalışacaqlar. Və o da ki, qaldı onların məlumatlarının yayılması, dərci məsələsi, yəni belə deyək, plakatları olsun, digər məlumatları olsun. Bunun üçün hər bir seçki məntəqəsində, hər bir seçki məntəqəsi ərazisində müvafiq lövhələr yerləşdirilib, həmin lövhələrdən namizədlər istifadə edərək öz məlumatlarını yerləşdirə bilərlər və bu lövhələr elə yerlərdə yəni yerləşdirilir ki, məhz seçicilərin axını həmin belə deyək, yerlərə təsadüf eləsin. Belə ki, seçicilər, bəli, insanların gür olduğu yerdə, seçicilərin əsas diqqət mərkəzində olan yerlərdə yerləşdirilibdir həmin lövhələr. Və həmin lövhələrdə də namizədlərin məlumatları olsun, onların plakatları olsun, platformaları olsun yerləşdirilir ki, seçicilər də həmin məlumatları ala bilsinlər, həmin məlumatlarla tanış olsunlar və bunun da nəticəsində düzgün seçim etmə imkanları olsun. Müşahidəçilərlə bağlı son məlumat nədən ibarətdir? Yerli müşahidəçilər və beynəlxalq diqqət təbii ki, hamını maraqlandıran əsas məsələlərdən biridir ki, hansı beynəlxalq təşkilatlar seçkiləri müşahidə edəcəklər və ya hansı ölkələrdən gözlənilir ki, müşahidəçilər gəlsinlər? Bilirsiniz ki, bizim bu prosesdə ən mühüm tərəfdaşlarımız məhz kütləvi informasiya vasitələri və müşahidəçilərdir. Əlbəttə, bizim üçün müşahidəçilərin hər birinin fikri qiymətlidir. Həm yerli müşahidəçilərin, həm beynəlxalq müşahidəçilərin. Və onu da qeyd etmək istərdim ki, bizi hər zaman məmnun edən hallardan biri də odur ki, Azərbaycan vətəndaşı bütün bu gedən proseslərə çox ciddi maraq göstərir. Və məhz bunun təcəssümü olaraq bir belə deyək, rəqəm səsləndirmək istərdim. Artıq Azərbaycanda dairə seçki komissiyalarında və mərkəzi seçki komissiyasında akreditdə olunan və səsvermə günü seçki prosesini müşahidə edəcək yerli müşahidəçilərin sayı 43 mini ötüb. Və bu yaxşı göstəricidir, bu böyük bir marağın göstəricisidir əlbəttə. Və onu da xüsusi vurğulamaq istərdim ki, bu müşahidəçilər arasında çox geniş bir kütlə siyasi partiyaları, yəni hazır ki, məlumatda qeyd etmək istərdim ki, təxminən ondan yuxarı siyasi partiya artıq yerli müşahidəçi qismində öz təmsilçiləri ilə prosesin müşahidəsinə qoşulub və eyni zamanda bu seçkilərdə xüsusi vurğulanmalı məsələlərdən biri də odur ki, yerli qeyri-hökumət təşkilatları çox böyük maraqla bütün bu prosesləri müşahidə edirlər. Və belə ki, həm Mərkəzi Seçki Komissiyasında, həm Dairə Seçki Komissiyalarında 60-dan yuxarı qeyri-hökumət təşkilatı müşahidəsi qismində bu proseslərə qoşulma niyyətindədir və artıq akreditdə olunub ki, bu da çox geniş bir marağın göstəricisidir.
O da ki, qaldı beynəlxalq müşahidəsilərə, əlbəttə bildiyiniz kimi, Azərbaycan Respublikası hər zaman Respublikada keçirilən seçkilərin beynəlxalq ictimaiyyətin diqqət mərkəzində olması faktını nəzərə alaraq, prosesin şəffaflığının təmin olunması məqsədi ilə geniş miqyası əhatə edən bir belə deyə, dəvətlər ünvanlayır və məhz bu dəvətlər nəticəsində də Respublikada artıq beynəlxalq müşahidəçilərin çox böyük marağını biz hiss edirik və onu qeyd etmək istərdim ki, bu günə olan məlumata əsasən 115 bizim artıq beynəlxalq müşahidəçi akreditdə olunub. Bunlar da 17 təşkilatı təmsil edir və vətəndaşlığı da biz hər zaman səsləndirməyə, əlbəttə səsləndiririk, çünki bu da kütləvi informasiya vasitələrinin diqqət mərkəzində olur. Həm bu 17 beynəlxalq təşkilatın müşahidə missiyaları tərkibində 36 ölkənin vətəndaşları. Və bu da geniş bir göstəricidir. Və eyni zamanda əsasən onu da nəzərə almaq lazımdır ki, beynəlxalq müşahidəçilər yəqin ki, artıq bu günlərdən başlayaraq daha da fəal olacaqlar. Çünki adətən bilirsiniz, onların böyük bir qismi məsəs verməyə bir neçə gün qalmış Respublikaya gəlir. Hal-hazırda Respublikaya gələn, uzun müddətli missiya həyata keçirən müxtəlif təşkilatların müşahidəçiləridir. Və yaxın günlərdə də inanırıq ki, bu sayı daha da artacaq. Artıq bir neçə seçkidir ki, insanlar seçki məntəqələrindən onlayn izləyə bilirlər seçkinin gelişini. Bu il bu belə məntəqələrin sayında artım var mı bu seçkilərdə, yoxsa ötən seçkilərdə olduğu qədər məntəqədə onlayn izləmə mümkün olacaq? Bu sayda artım yox. Onu qeyd etmək istərdim ki, artıq bir neçə ildir onlayn, yəni web kameralar vasitəsilə izləmə imkanı təqdim olunan məntəqələrin sayı kifayət qədər çox. Və onu vurgulamaq lazımdır ki, bizim 5000-dən artıq bilirsiniz ki, məntəqəmiz var. Və bunun təxminən 20%-dən biz canlı olaraq bütün prosesləri, heç bir qeydiyyat tələb olunmadı, fasiləsiz izləmə imkanı təqdim edir. Bu o deməkdir ki, həmin 1000 məntəqədə istənilən bir adam heç bir akreditdə olunmadan belə demək olarsa, müşahidəçi... Evində oturub baxa bilər. Bəli, evində oturaraq müşahidə funksiyasında, müşahidəçi funksiyasında, müşahidə fəaliyyətini həyata keçirə bilər. Əlbəttə, bu böyük bir şəffaflıq imkanıdır maraqlı tərəflər üçün. Və bu dəfə də həmin 1000 seçki məntəqəsində web kameralardan istifadə təcrübəsi tətbiq olunacaq və bununla bağlı hal-hazırda texniki məsələlər gedir. Bütün bu yəni hazırlıq prosesləri başa çatmaq üzrədir. Onu da qeyd etmək istərdim ki, əlbəttə biz bu layihəni hər zaman böyük qürur hissi ilə qurğuluyuruq. Çünki bizdən sonra məhz bizim təcrübəni öyrənməyə meyil eləyib bu prosesi həyata keçirmək istəyən ölkələr də oldu və bu, əlbəttə uğurlu layihələr də var. Amma hələlik, belə deyə, istinad olaraq bu layihənin öyrənildiyi mənbə kimi Azərbaycan əsas ölkələrdən biridir. Və bu dəfə də inanırıq ki, bu proses uğurla başa çatacaq və bizim seçicilərimiz, istər ölkə vətəndaşları, ölkə daxilindən, istərsə də dünyanın hər hansı bir yerində olan internet istifadəçisi sadəcə olaraq Mərkəzi Seçki Komissiyasının internet səhifəsinə daxil olaraq heç bir qeydiyyatsız bütün prosesləri əvvəldən axıra izləyə biləcək. Rövzət müəllim, çox sağ olun, müsahibə üçün minnətdaram. Sağ olun, təşəkkür edirəm.